riyaziyyat üzrə fəlsəfə doktoru, pedagogika nəşriyyatının direktoru Könül də ruhən həm bizim dostumuz, həmi arkadaşımız Ələfsət Osmanlıya söz verək, çox dəyərli ziyalımız. Ələfsət Osmanlı buyursun alqışlarınızla. Çox sağ olun. Gəlin bu qədər gözəl çıxışlardan sonra oğul istəyirəm ki, çıxış eləsin. Aşıq Şaiqdən sonra, Aytəkin xanımdan sonra, Aşıq Məhbubdan sonra, mənim əzizim Ramindən sonra gəl çıxış elə. Bu mənim üçün çox çətin bir şeydir. Bu təbii ki, mənim sazla bağlılığımla asılıdır. Bu incə dərəsi deyiləndə mən üç amili rəli çəkirəm. Birincisi, burada nəqşibəndili əsas burada yer tutur. Bunun da fəlsəfəsi budur ki, nə şiəyəm, nə sünni, müsəlmanam, müsəlman. Yəni bu, İslam birliyini özündə ehtiva eləyən bir toplumdur. İkincisi, bu xalqın böyük qəhrəmanlığıdır ki, bu qədər çətin durumda, yaxında ağı düşmən, onlar duruş tapıb burada dayanıblar mərd-mərdana. Bu, ikinci onlar üçün böyük bir amildir. Nəhayət, üçüncü amil onların hamısının sazla bağlılığıdır. Mənim dostum Məmməd Dəmirçoğlu deyir ki, İncə dərəsində hər 5 ailədən 3-ü saz çalmağı bacarır. Bu, böyük bir şeydir. Saz türkündür. Yəni, bu o deməkdir ki, burada sadəcə kiçik də olsa böyük bir türk toplumu yaşayır. Mənim özüm üçün bu saz çox böyük bir anlayışdır. Ələvsət Osmanlı üçün birinci saz, ikinci də saz, üçüncü də saz, onuncu də saz, 11-ci qara zoruna, ondan sonra yoxdur mənim üçün. Yəni, mən saza çox bağladamam və bu incə dərəsində ona görə çevirəm ki, burada saza çox böyük meyil var. Yəni, bunların ruhu sazla köhlənibdir. Mən Çiçək xanıma təşəkkürlərimi bildirirəm. Çiçək xanım bəlkə də özü bilmir ki, o qədər dəqiq gözünü qiymətləndirə bilmir. Çünki insan meydançanın içərisində durur, meydançanı bir tərəfli görür, amma o gerdən İnsanlar onun meydançanı daha yaxşı görür. Yəni, biz insanlar onun gördüyü şey dəqiq qiymətləndirə bilirik. O, çox böyük iş görür. Çiçək xanım, sizin gördüyünüz işin miqyası çox böyükdür. Yəni, mən qadınla kişi arasında bərabəri işarəsi qoyan adamam. Çiçək xanımın gördüyü iş 100 kişinin gördüyü işə bərabərdir. Yəni, bunu bu günləri biz hamımız görürük və dəyərləndiririk. Nə gözəldir bu dağların lalası. Nə gözəldir bu dağların lalası, mən getsəm də könlüm burada qalası. Sevsə məni bir zalımın balası, ölüb elə bu yerlərdə qalardım, qalardım, qalardım.